Salam, hər vaxtınız xeyir olsun mənim dəyərli Instagram izləyicilərim. Hə, haradaya bax. Nə deyirdim, yadından çıxdı. Hə. Yadından çıxdı. Hə, gedirəm produkt almaya. Karoçi, mənçi sümkazat göndəriblər. İndi inşallah bugün telefon... tortu paylaşım tortları sonra sizin paylaşaram sumkaları daha 2 nəfər göndərir üst üstə gəlməsin ara birini bir dənəni bir ara paylaşaram bir dənəni bir ara paylaşaram sizə maraqlı olsun deyə bugün yox sabah paylaşaram çünki bugün tort paylaşaram istəmirəm çox şey paylaşım sizi bezdirim sevirəm sizi hələlik Produkt aldım. Axırıncı pulu da qutardım kartda. Snickers, şokolad, piçeyni, çörək alıram. İnansız çörək alma yaxşıdır, çim xəmir vurmək. Axırıncı pulu da qutardım. İnşallah paxlava zakazım var. Bax, bu tərəfdən qazanıram, bu tərəfdən qutarıram pulu. Ancaq qırağa qoya bilmirəm. Nə edeyim axı dostlar? Heç cür alınmır. Amma mən yığanam, mən beləliyimə baxmayın. Haçan çox zakazım olur, yığa bilirəm, qırağa qoyuram. İndi olmadı daha. Məsələn, tortdan qazandığım pulu 3 dəfə. Bugün damafına da getmişəm, maksiduma da. Karaca lampıçqaza da aldım, pul qutardı. İndi çoxu mənə sayfamı izləyir, elə bilir ki, mən milyoneram da. Ayda, tort paylaşdı, ayda, şirniyyat paylaşdı. Daha demirlər axı, bu qız əzab çəkir. Bu qız azab çəkir, işləyir. Bu tərəfdən işləyirəm, o tərəfdən alıram. Amma haçan çox zakazım olanda qırağa da, min rübül atıram qırağa. İnşallah gələcəkdə evimiz olsun da, dostlar. Bir otaqlı evimiz var. Bu böyük evimiz olsun. Min rübül atıram da qırağa. Atıram. Heç saymamışam nə qədər varım dedə. Özüm yığıram. Sabir gün ev almaq oldu ki, mən də öz ailəmə dəstək olunmasam deyim ki, götür, ged al. Amma burada çox bahadır. Mənim 1000 rublümlə kömək olmaz. Yenə də. Min şükür. Şükür Allaha. Nə deyim? Ürəyimdən gəlir. Bu sözləri deyirəm sizə. Bilmirəm, baxırsınız mənə ya baxmırsınız. Ha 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 ha!